əcəzə 3-cü hissə Raskolnikov qalxıb divanda oturdu. Razumnikov Raskolnikovun anasına və bacısına ardə Raskolnikov yenə onları saxlayaraq dayanındı. Siz hamınız mənim sözümü kəsirsiniz. Mənim də fikirlərim qarışır. Luzhin Luzhini görmüsmü nə oldu? Bəli, çox lütfkarlıq eləyib dünya. Mən Lojna dedim ki, onu bu piləkəndən aşağı ataram. Qovdum, getdi, cənnəmm oldu. Əvvəl bacardığı qədər onlara danışmışdı. Onlar buna təəccüblənərək son dərəcə qüsselənir, işin dalısını gözlərdilər. Başqa, bəlkə indisə bu barədə danışmaq imkanında deyilsən, yorulmusan, elə məstəyirsən ki, xoşum özündə deyil. Yox, xoşum bunu eləyə bilmərəm, dedi. Nə haqq ilə Apuhely Aleksandrovna qorxaraq qızını danlanmağa başladı. Dunişka, sən də tez özündə səbəb görçək gedək ana. Radio huda hə. Raskolnikov qalan gücün toplara bunların ardınca cesədlərində eşidirsən bacı? Mənim ruhum özündədir. Bu